İranın Birtərəf Hərəkat Təşkilatının konferansına ev sahibliyi etdiyi bir vaxt, bir sıra ölkələr ABŞ və beynəlxalq təşkilatların Tehrana qarşı sanksiyalarını əməl edir. İranın nüvə ambisiyaları ilə bağlı narahatlıqlara cavab verməməsi Amerika və BMT-ni bu ölçülərə əl atmağa vadar edib. ABŞ-ın Şotlandiyanın Royal Bank və Almaniyanın Commerzbank ilə bağlı təhqiqatları onların külli miqdarda cərimə ödəməsi ilə nəticələnib. Vaşinqtonda yerləşən Patent Box şirkətinin əməkdaşı David Tafuri'nin dediyinə görə sanksiyalar İran iqtisadiyyatına ciddi zərər vurub. İran əsas gəlir mənbəyi olan neft satışında çətinlik çəkir. İrana pul lazımdır. Buna görə də o nüvə proqramına üst tutur. Lakin İran-Amerika Şurasının siyasət direktoru Camal Əbdinin fikrincə, sanksiyalar İrana zərərdənsə xeyir verir. Biz hər hansısa kiçik sahəni hədəf alan sanksiyalardansa, bütöv iqtisadiyyata sanksiyalar tətbiq etmişik. Bunun nəticələri əks produktiv olub. Bu, yalnız adi insanlara təsir göstərir. Bu, bizi İranla hərbi qarşıdurma kursuna yönəldir. Put us on a collision course for a military confrontation with Iran. Adi İranlıları isə belə bir sual düşündürür. Nə etməli? Nigar Mortazari Amerikanın Səsinin Fars şöbəsinin açıq söhbət verilişinin aparıcısıdır. Sanksiyaların arxasında nüvə proqramının durduğunu hamı bilir. Adi İranlılar isə bunun həyatları ilə birbaşa əlaqəsini görür. Nigar Mortazari onun proqramına zəng edənlərin ərzaq qiymətlərinin bahalaşmasından şikayət etdiyini deyir. Ekspertlərin fikrincə İranı sanksiyalar yolu ilə nüvə proqramından çəkindirmək müşkül və uzun bir yol olacaq. Digər təhlilçilər isə deyir ki, İranın nüvə proqramı ilə bağlı narahatlıqlar artdıqca hərbi qarşıdurma ehtimalı da güclənəcək. Vaşinqtondan Sevda Əliyeva, Amerikanın Səsi.